Saatlar 17.00'ı göstərir, Səhiyyə televiziyasında isə xəbər vaxtıdır. Şəkərli diabet xəstələrinin çoxunda rast gəlinən diabetik yaralar ən çox ayaqlarda əmələ gəlir və geç sağalır. Mütəxəssislərin sözlərinə görə diabetik yaraların əmələ gəlməsinə qan dövranının pozulmaları səbəb olur. Şəkərli diabet xəstələrində vena damarlarının funksiyası normal yerinə yetirilmədiyinə görə venoz patologiyalar əmələ gəlir və yaralar sağalmır və yaxud da geç sağalır. Geç sağalma dövründə isə nə baş verir? Təbii ki, yaraya infeksiya düşmə ehtimalı çox olur. Bütün diabet hallarının təxminən 95%-ni təşkil edən və ən çox görülən ikinci tip diabet, bədənin kifayət qədər insulin istehsal etmədiyi və ya istehsal etdiyi insulini effektiv şəkildə istifadə edə bilmədiyi zaman meydana gələn xroniki metabolik pozuntudur. Adətən insulin müqaviməti olaraq da adlandırılan bu pozuntu, müalicə edilmədikdə qan şəkərinin kəskin şəkildə yüksəlməsinə səbəb olur. Ürək, böyrək və gözlər də daxil olmaqla müxtəlif orqan və toxumalara mənfi təsir göstərir. Xüsusilə diabet xəstələrinin rahat eləyən məqamlardan biri də əməliyyatdır. Maraqlıdır ki, diabet xəstəsi olan bir insanın əməliyyat olunması risklidirmi və bu əməliyyat hər hansı bir bədbəxt hadisə ilə sonlana bilərmi? Ümumiyyətlə, şəkər səviyyəsi yuxarı olanda yara və yaxud kəsik deyək, deyilməsən, müəyyən bir əməliyyata getmiş adamda ora yara sayılır. Bu yarada müəyyən bir şərait olmalıdır. Bu şərait üçün şəkər də normada olmalıdır. Belə ki, qanda şəkər səviyyəsi 160-180-dən yuxarı olduqda o yarada yetişmə zəifləyir və sanki toxuma mayesi çıxır. Hətta o xəstələr deyirlər ki, yəni sarğı tez yaş olur, belə deyək də, nəmlənir. Bu, onu göstərir ki, həmin toxuma sanki mayesini, şəkər yuxarı olduğuna görə, toxuma mayesini çıxartdığına görə orada gecikmə əmələ gəlir sağalmada. Bu, şəkər xəstələrinin şəkərini gün ərzində, söhbət təkcə ac qarına deyil, gün ərzində şəkər səviyyəsini kontrolda saxlamaqla təbii ki, əməliyyata olar. Həkimin sözlərinə görə diabet xəstələrində çox vaxt rast gəlinən ayaq və əl göyərmələri zamanı damarların digər üsullarla açılmasına üstünlük verilir. Belə ki, xəstənin özünün də bilmədən ayaq və əl nahiyəsində yaranan göyərmələrə zamanında müdaxilə olunmadıqda sonradan həmin nahiyənin yarasına, o da öz növbəsində çox vaxt itirilməsinə gətirib çıxarır. Şəkər xəstələrinin ümumiyyətlə amputasiya getirən səbəblərinin ən əsas biri odur ki, yara düşür və orada qan dövranı zəif olduğuna görə infeksiya fonunda həmin o toxuma daha çox qangrenası, zədələməsi olduğuna görə məcbur o xəstələr gedir əməliyyata və müəyyən həmin o ətrafın kəsilməsi olur. Amma əmin o xəstənin ayaq qan dövranı yaxşıdırsa, vaxtında müdaxilə etdikdə, infeksiyanı vaxtında müdaxilə etdikdə o yaranın sağalması üçün o şəraiti verə bilirik. Yəni, həmin o pasiyent gəldikdə, pasiyentin qan damarları, ayağa gedən arterial damarların mütləq nə dərəcədə tutulubmu, tutulmayıbmu, okluziya varmı ona baxmaq lazımdır. Əgər ehtiyac varsa, o xəstələrə, əgər iri damar tutulması varsa, stent və ya ballon plastika edir, həmin o toxmanın qan dövranını artırmaqdan, bəli, o yaranın sağalmasına şərait yaradır. Qeyd edək ki, diabet əməliyyatı başa çatdıqdan sonra xəstə adətən 3 gün xəstəxanada müşahidə altında saxlanılır. Mədə və həzm sistemini qorumaq üçün qatı qidalardan bir müddət uzaq durmaq lazım gəlir. Bununla belə prosedurdan əvvəl olduğu kimi müəyyən bir pəhriz proqramına riayət etmək əməliyyatın vacib bir hissəsidir. Bu proses zamanı maye və püre qidalara üstünlük verilir. Əməliyyat zamanı hansı üsuldan istifadə olunmasından asılı olaraq sağalma müddəti hər bir xəstə üçün individualdır. Bununla belə sağalmanın orta hesabla 6-8 həftə çəkəcəyi söyləmək olar. Sağaldıqdan sonra şəkərli diabet əməliyyatı ilə əldə edilən nəticələrin qalıcılığını təmin etmək üçün sağlam gündəlik həyat dinamikasını qurmaq və çəki nəzarətinə diqqət yetirmək vacibdir. Fərid Yusif, Zaur Əliyev, STV Xəbər. İranda 7 kiloqramlıq körpə dünyaya gəlib, belə ki, 6 kilogram 900 gram çəkisi olan uşağın dünyaya gəlməsi və görüntüləri sosial şəbəkələrdə yayılıb. Bu barədə Məşəd şəhərinin Rəzəvi xəstəxanasının ginekoloqu Nigar Ramzanpur bildirib. Onun sözlərinə görə uşaq ağır çəkili olduğundan anaya qeysəriyyə əməliyyatı həyata keçirilib, əməliyyat uğurlu olub. Çətinliklərə baxmayaraq, ananın fiziki vəziyyəti dərhal nəzarətə götürüldü, deyə həkim bildirib. Həkim körpənin ailənin 5-ci uşağı olduğunu qeyd edib. Ananın dediyinə görə, onun digər övladları normal çəki və təbii doğuşla dünyaya gəliblər. Qadın hazırda xəstəxanadan evə buraxılıb, onun səhhəti qənaət bəxşdir. Körpə isə reanimasiya şöbəsində müşahidə altındadır və ümumi vəziyyəti stabildir, deyə Ramzanpur bildirib.
özünüzü stresli hiss edirsinizsə, gün ərzində stresinizi atıra bilmirsinizsə, yəqin ki, siz də həkimə müraciət etməyənlərdənsiniz. Çünki həkimə müraciət eləsəydiniz, artıq stresinizi atmış ola bilərdiniz. Müxtəlif üsullardan istifadə edir hər kəs özünə xas. Kimisi duş qəbul edir, kimisi bol su içir, kimisi açıq havada gəzir stresi atmaq üçün. Amma həkimə müraciət eləməkdə fayda vardır, çünki onların yöntəmləri, onların metodları başqadır. Kiçikdən böyüyə hər kəsdə təsadüf olunan stres faktoru təəssüf olsun ki, günümüzdə bir çox xəstəliklərin başlıca səbəbidir. Mütəxəssislər bildirirlər ki, stres orqanizmin tənzimləyici funksiyalarını pozur. İmmun sistemi zəifləyir və bu səbəbdən də qastrit, mədə xorası və 12 barmaq bağırsaq, qıcıqlanmış bağırsaq xorası yaranır. Bulimiya deyirik biz buna, nevrotik çox yemə. Bu özü də nevrozun bir növüdür və o demək deyil ki, o pasiyent əsəbləşdi sadəcə yeyir də belə bir fikir ola bilər. Nə edir ki? Amma bu özü də bir nevroz növüdür və nəyə gətirib çıxarır? Xəstələrdə artıq şiddətli çəki artımına. Çəki artımına, çünki ruh düşkünlüyü, depressiya özü də çəki artımına meyil yaradan bir yəni nəticədə bir xəstəlikdir. Yəni nevroz ona görə də belə pasiyentlər də mütləq nevrotik bir pasiyent kimi müalicə olunmalıdır. Və hətta dərman seçimində belə sizin söylədiyiniz simptomlar olan pasiyentlər xüsusi o dərmanlar, elə bir qrup dərmanlar var ki, sırf aşırı yemənin qarşısını almaq üçündür. Bunlar da ən çox akademik tipdə antidepresanlardır. Müasir həyatda stresli vəziyyətlərdən qaçmaq mümkün deyil. Bu səbəbdən əsas strategiya sakit həyat axtarışı deyil. Kəskin vəziyyətlərdə stresə qarşı düzgün münasibət və davranışdır. Çünki iynə batırma ilə nevrotik pasiyentlər doğrudan da ideala yaxın bir müalicəsi mümkündür. Bu zaman xüsusi nöqtələrdir və bu nöqtələr ruh düşkünlüyünə, panik ataka, ruhun yəni problemləri deyək, çox düşünmədir, çox narahatlıqdır. Bəzi insanlar var, çox narahatlar, çox qayğılıdırlar. Yəni o özündən asılı deyil, deyirlər ki, həm hamının fikrini çəkir yəni. Bu xüsusi nöqtələrə iynələrin batırılması ilə inteqrativ tibbdə biz belə pasiyentlərimizə yuxu olmalarıdır, depressiya hallardır, əzələ çəng olmalarıdır, qıc olmalarıdır, panik ataklar, həyəcan pozulmaları zamanı bu simptomların hamısını müvəffəqiyyətli şəkildə akupunkturla müalicə etmək mümkündür. Digər bir istifadə etdiyimiz ziyansız olan antidepresan, çünki akademik təbabətdə belə xəstəliyin müalicəsində istifadə olunan bir neçə qrup dərmanlar var ki, onların özündə kifayət qədər əlavə təsirləri var. Stres altında olan insanlarda yanlış həyat tərzinə meyil artır. Alkoqol, siqaret çəkmə, oturaq həyat tərzi, zərərli qidalanma həyat tərzinə çevrilir ki, bu da öz növbəsində fəsadlara səbəb olur. Şahnur Qasımova, SV Xəbər. Yəqin ki, çoxunuza maraqlıdır, ürəyə dayanan insan nələr hiss eləyir. Xəstələr danışdırılıb, bir çox həkimlər də bildirirlər ki, ürək ölümü baş versə də beyin uzun müddət aktiv qala bilir. Amerikalı alimlər ürəyin dayanması halında yaşayan və həyata qaytarılan 500 xəstə üzərində tədqiqat aparıblar. İnsan beyni ürək döyüntüsü dayandıqdan sonra uzun müddət aktiv qalır. Ürək dayandıqdan sonra insan huşunu itirir, həyat əlamətləri yox olur, lakin beyin fəaliyyətini davam etdirir. Reanimasiya zamanı beyin fəaliyyətinə nəzarət etmək üçün xəstələrin sinəsinə sensorlar taxılıb. Ürəyin hərəkətsiz qalma müddəti orta hesabla 26 dəqiqə idi və bəzi hallarda bu müddət 1 saata çatıb. Uğurla reanimasiya edilən 213 xəstədən yalnız 53-ü sağ qalıb. Sağ qalanların yarısı ürək dayanması zamanı şuurlarının hələ ayıq olması və hissiyatları olduqlarını bildiriblər. Hətta damara yandırıcı inyeksiyaların təsirini də hiss eləyənlər olub. Ona görə də ürəyə dayanan xəstələrin reanimasiya son ana qədər aparılmalıdır deyə həkimlər bildirir. Stressiz bir həyat arzusu ilə ürəyiniz daim sevgi və sevinclə dolu olsun. Saat 19-da yenidən görüşərik.